Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Havalar isindikcə ictimai nəqliyyatdan istifadə edənləri narahat edən başlıca problem avtobuslarda kondisioner sisteminin nə vaxt işləyəcəyidir. Avtobuslarda sərnişinlərin sıx olduğu zaman problem daha da böyüyür. Havaların isti keçdiyi günlərdə ictimai nəqliyyatdan istifadə edən vətəndaşları narahat edən başlıca problem marşrut avtobuslarında kondisioner sisteminin olmasına baxmayaraq sürücülərin onu qoşmamasıdır. Bəs avtobuslarda kondisioner sistemi nə zamandan fəaliyyətə başlayacaq? Bu barədə referansaza Bakı Nəqliyyat Agentliyi cavab olaraq bildirildi ki, iyunun 15-dən etibarən avtobuslarda olan sərinləndirmə sistemləri fəaliyyətə başlayacaq. Müntəzəm marşrut xətti avtobuslarında havalandırma, isitmə və sərinləndirmə sistemləri dolması sərnişinlərin rahatlığı üçündür. Nazirlər Kabinetinin 73 saylı qərarı ilə təsdiq olunan tələblərdə də bu məsələ xüsusilə qeyd edilib. Hər bir daşıyıcı şirkət istismarında olan avtobuslarda bu sistemlərin olması və işlək vəziyyətdə saxlanılması üçün məsuliyyət daşıyır. Agentlikdən verilən məlumata görə iyunun 15-dən etibarən avtobuslarda olan kondisioner sistemləri fəaliyyətə başlayacaq. Prosedura uyğun olaraq hər il yay mövsümü başlamazdan əvvəl müntəzəm sərnişin daşıma fəaliyyəti göstərən daşıyıcılara rəsmi qaydada xəbərdarlıq məktubu göndərilir. Həmçinin onlara yay mövsümünün iyunun 15-dən başlanmasına baxmayaraq, sərnişinlərin rahatlığı üçün avtobuslarda temperatur göstəricilərin tənzimlənməsi barədə də tapşırıqlar verilir və yay mövsümü başlamasa belə havaların isti keçdiyinə görə ehtiyac olduğu halda temperaturun normaya salınması da tapşırılır.